работает ритмично. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Qarabağda nəqliyyat kommunikasiyalarının yaxın vaxtlarda bərpa olunacağına ümid etdiyini bildirib. O, bu barədə İranlı həmkarı Hüseyin Əmir Abdullahiyanla danışıqlardan sonra deyib. Sergey Lavrov kommunikasiyaların açılması ilə məşğul olan üç tərəfli işçi qrupunun fəaliyyətindən də danışıb. Работает ритмично. İşçi qrup dinamik şəkildə fəaliyyət göstərir. Eyni zamanda Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası ilə bağlı görüşlər keçirilir. İşçi qrupu razılaşmaların əldə olunmasında mühüm irəliləyişə nail olub. Ümid edirəm ki, bu, yaxın vaxtlarda rəsmiləşəcək. Bu istiqamətdə işlərin təcrid olunmuş şəkildə deyil, şimal-canub daxil olmaqla daha geniş nəqliyyat layihələri ilə sıx əlaqədə aparılması xüsusilə vacibdir. Sentyabrda profilli mütəxəssislərin təmasları planlaşdırılır. Kontakti profilnih spesialistov. Nazir həmçinin vurğulayıb ki, görüşdə Rusiya, İran və Azərbaycan arasında Rəşd Astara dəmir yolunun kiçik hissəsinin tikintisi ilə bağlı davam edən müzakirələr ətrafında danışıqlar aparılıb. Planiruются kontakti profilnih spesialistov.